yüreklerden heyif o yüreğe kalbine heyif ömrüme yazılan günlere heyif hasretin çekile aylara heyif senle sensiz olan illere heyif deyip bu yazılan yazıya heyif ömrüme yazılan günlere heyif hasretin çekile aylara heyif. Susan dodağındı dilinde menem varlığın yoksa ruhuna cizdir heyif o yüreğe kalbime heyif yüreğde doğulan isteklerinden el ayak tutulan gördüklerinden kalpte yorular bu dileklerden heyif o yüreğe kalbime heyif. Ömrüme yazılan günlere heyif hasretin çekilen aylara heyif senle sensiz olan illere heyif heyif bu yazılan yazıya heyif ömrüme yazılan günlere heyif hasretin çekilen aylara heyif senle sensiz olan illere Hər tamaşaçılarını salamlayırıq. İncə səhəri izləyənləri salamlayırıq və bu günlərdə bilirəm ki, maraqlı veriliş olacaq, maraqlı qonaqlarla bu günləri sizlərləyik. Və mən istərdim ki, çox darıxmışıq. Bəli. Çox darıxmışıq sizlər üçün. İstərdim ki, keçim sizin yanımıza, bax, uşaqlarla bir yerdə keçək. Görək bu gün bu dadlı yeməklər hansıdır? Bir yeməkdir, iki yeməkdir, üç yeməkdir. Bu gün görək bizə nə hazırlayacaqsınız? Bugün sizi de hoş gördük uşaqlar. Hoş gördük, hoş gördük. Bilirəm siz de neçə gündür uzaq ölkələrdəsiniz, necə de oralar, necə keçdik. Yaxşıdır, hər şey əla, çox şükür, çox darıxmışdır sizin bəli, için. Çox sağ olun, elə mən de sizin için darıxmışdım. Allah köməyiniz olsun, tamam. Tamaşaçılarımızı da salamlayırıq. Mən bugün, yəqin ki siz özünüz de bilirsiniz, birinci gün bizim şirniyyat günümüzdür. Bəli. Bugün fikirləşdim ki, bir şirniyyat sən oradan... O günləri, bəli, səsləndim ki, ana şirniyyat hazırla. Deməli, təsəvvür edin ki, Üsalə xanım göstərir ki, bax, mama bir dənə şirniyyat hazırlayıbdır. O gördük, təsəvvür edin ki, day ağzımız dedik ki, qardaş, gedməliyik ora, tez çatmalıq ki, biz ondan yeyə ağzımız dada gəlsin. Çox sağ olun, bilirəm, görüntülü zəng eləmişdiniz, çox sağ olun. Mən də fikirləşdim ki, bugün sizin için bir gala, gala peçeğinizi hazırlayayım. İndi ona göre deyirəm ki, benim kızım sizin aparıcınız gelsin, bəli. Bir yerde danışa. Gelsin, gelsin. Müsalə xanımı dəvət eləyək, bir yerde danışa, görək nə hazırlayayım. Hətta. Başla, başla, başla. Oxuyaq da, oxuyaq, niyə oxumur? Her gün bu Salə xanımla biz başlayırıq verilişi çok maraqlıq olanlara gəlirik biz evinizə her gün bu Salə xanımla biz
başlayırım bir işi. Çok maranlı dolanlara gelir biz evinize. Dedim biraz kapriz edeyim de başa düşmedim. Hamıyorlar mene yok. Okuyor sonra gelirim. Okumazsanız gelmirəm. Sabahınız xeyir olsun. Hoş gördük sizi. Xəzəri izleyenler, Xəzəri sevenler. Biz sizi sevirik diye bilirəm ki bu sevgi karşılıklıdır. Ve yeni haftanız, yeni gününüz uğurlu, bol şanslı, ruzulu, bereketli, en önemlisi ve vacibi sağlıklı olsun inşallah ve biz yine karşınızdayız. Neyine desen artık siparişler vermişsiniz. Bəli, bəli, o üç gündür burnumuzda tutan yemekler, şirniyatlar, lezzetler, öz mətbəximizin dadı, duzu, qoxusu. Hakikaten de üç gündür həsrət idik. Bax bu ellerden çıkan yemeklere, ana elinden düşen yemeklere. Esas odur ki canımız sağlam olsun. Ve ben özellikle onu vurgulamak istedim ki her yerde ruzu kazanmak. Olar, her yerde iştahlıca gitmek olar ama insanın öz vətəninde yediği bir tiki uduz çörəyi var ha. Ona heç bir yerin dadı çatmır. Ne kadar hoş olsa, ne kadar geçsək, gəlsək, hərlənib fırlanıb. Bak bu o hava limanından o qapı açılır ki çıxırsan o havanı. Oh, hay bir ciğerlerinə çekirsən ha. Onu dünən doğrudan da böyle yaşayana deyirəm ki, her dəfə belədir. Tək ki canımız sağ olsun, ölkəmizdə sülh, əmnamanlıq olsun, gözəl günlərimiz olsun, toy büsat olsun. Bax, belə də gözəl, xeyirli, əhval ruhiyə verən, bol pozitiv ötürən və marifləndirici proqramlarımız olsun. Amin. Biz sizin sevimli... Səhv dedim, bir yerdə. Amin. Biz sizin sevimli verilişinizdik, bunu bilirik, bundan eminik. Elə ona görə də məhz sizin üçün, yoxsa nə bilim eləməzdik, sizin üçün minnət həvab edənə. Proqramımız yarım saat daha artıq yayımlanacaq. Bir dənə burada. Neçə gündür yadırğıyıblar, bizi görməyiblər musiqiçilərimiz. Necəsiz, sizin nə var, nə yox, keyfiniz necədir? Yaxşıdır. Yaxşıdır mı hər şey? Şükür Allah'a, yaxşı olsun. Bugün o qədər maraqlı qonaqlarım var, o qədər əhval ruhiyyəlidirlər, o qədər enerjilidirlər ki, dedim ki, bu səhər yenə də bir şov olacaq, bir qaynaşma olacaq və hamısı ekskluzivlərlə gəlib, yeni kliplər var, yeni mahnılar var, nə bilim, söhbətlər, görüntülü bağlantılar, daha nə olsun sizin üçün? Məncə, ən gözəli incə səhərdədir, ona görə sizin də gözünüz bizdə olmalıdır. Öncəliklə, biz görək mətbəximizdə nə hazırlanır. Bugün mama bize ne pişirecek? Bugün. Ben bilirim artık çünkü benim çok sevdiğim şirniyatlardan biridir. Bəli, bugün sipariş de benim diyor bilirsiniz. Bəli, qala hazırlayacağız peçenyesini. Demeli ona göre ben burada erzakları yığmışam. İndi lazım olanları da deyim size. Demeli bir porsa iki veya üç yumurta vurabilirsiniz. Mən biraz artıq eləyəcəm deyə 5 yumurta götürmüşəm. Biz külfətimizə uyğun hazırlayacağıq. Ona görə 5 yumurtadan hazırlayacağıq. Pors 3 yumurtadır. Mən indi 3 yumurtanı deyim sizə. 3 yumurtanı 1 stakan pesok ilə çalırıq. Üstünə vanil əlavə eləyirik. Sonra 1 stakanda ora un əlavə eləyirik. Bunu çalırıq tam köpən də hazır olur ağarınca. Ondan sonra... Çox yüngüldür və asandır. Biz sobanı 180 dərəcədə qızdırırıq. Ondan sonra qaşıq ilə həmən o hazır məhlulda sobaya düzürük. Onlar deməli 5-7 dəqiqə ərzində çox pişir. Çox az vaxtda amma tez götürürük. Pişən kimi də götürüb onun arasına biz qatılaşdırılmış süd ilə yağdan krem hazırlayırıq. Vanil əlavə edirik kremə. Ondan sonra onu soyuyor, arasına krem koyuruk, gülü qala kimi bükürük və bir də limon qabığından istifadə edəcəm. Kala gülünə bənzətmək üçün limon qabığından nazik dilimlər kəsəcəyik. Onları da qoyacaq, indi işin gedişatında bunu görərsiniz. Qala gülünü rəngbərəng də eləmək olar. İndi yenə hər kəs öz zövqünə görə.
İndi biz görək bugün hansından eləyirik. Gəldik ki, ağ eləyirik. İnşallah, gedişatımızda bir daha sizi xəbərdar edəcəyik. Ən əsası onu vurgulanmaq istəyirəm ki, mən çox sevdiyim və çox da hazırladığımız şirniyyatlardandır. Ən sevmədiyim tərəfi, dadı gözəldir, rahatlığı, tez hazır olması, hər şeyi gözəldir. Bir cənənin pis cəhəti var. O sobadan çıxan kimi onu tez isti-isti bükməlisən. Odur ki, hazırlaşın, bugün barmaqlarınızı yandıracam, qala bükdürəcəm sizə. Nədir aydadaş, nəyə gülürsün? Dondu, gəlmişik bura donun açmaq. Hə, indi donunu açacaqsan, o maskada donmuş barmağının donu açılacaq bugün. Və ən əsas odur ki, mənim çox dəyərli qonaqlarım təqdimatını gözləyirlər və mən istəyirəm ki, bir əhval ruhiyyəli, pozitiv, bol enerjili bir xanımla başlayayım. O, söylədiyim kimi, bizə yenilikləri ilə gələnlərdəndir. Mən onu çox istəyirəm. Şirindir, gözəl xanımdır, səhnəyə çox yaraşır. Və biz veriş öncəsi bayaq söhbət eləyirik. Deyirəm ki, bəzi deyirlər ki, hə, filan müğənni, filan müğənni. Deyirəm, yox, bu qız doğrudan da istedadlıdır. Bir başqa istedadı var, özünə məxsusluğu var. Və hərdən danlayıram onu. Deyirəm ki, az işlər və bəzən də görürsən ki, belə də, öz keyfində nə vaxt istədi, hə, çıxacam, nə vaxt istədi, olacam, amma bu olmaz. Bugün biraz tərifləyəcəyik, biraz da tənqid eləyəcəyik ki, biraz da tərpətsin özünü, yeni işlər tez-tez hazırlasın bugün, amma əli dolu gəlib bizə. Qarşılayaq ifasıyla. Mina Hüseyin gəlir, xoş gəlir. Və Mina ilə bərabər... Xoş gəldi, mən gözəlim. Ramin, təşəkkür edirik. Ramin, çox sağ ol, minnətdarım. Ramin Amarok. İkimiz bir yerdədir. Çox sağ ol. Çox gözəl və sizin iş birliyiniz çox gözəl və maraqlı alınır. İnsan baxmaq istəyir. Davamı olsun. İnşallah. Çox təşəkkür edirik Raminə. Minnətdarıq.
Minam hoş geldin. Hoş geldik. Necəsiniz? Çok sağ olun. Maşallah, maşallah. Az önce ben çok güzel təqdimat edildim. Teşekkür ederim. Arada bir sözler de dedim. Eşittin, hə? Eşittim, tamam. Ama bu benim daha çok çalışmağıma kömək olacak. Bence. Ona göre deyirim. Çünkü biz seni çok istedik. Ve dediğim gibi istedadlı bir hanımsan. Səhnəyə çok yaraşırsan. Çok sağ olun. İstifadə etmək lazımdır. Vaxt gelir, zaman bizi gözləmir. Yaş bizi gözləmir. Her zaman dəstək olursunuz. Təzəl kanalda mənə her zaman dəstək olur. Minnətlərim, teşekkür ederim. Çok sağ ol, hoş geldin. Buyur, Mina, eyləşməm əzizim. Ve Mina bizə əli dolu gəlib, hə? Harada istəyirəm? Ürün harada istəyir, eyləşə bilərsən. Gəlib, buket gətirib. Onu haradan bilsən? Əli dolu gələndə mahnı ilə gələr də. Hə də, mən də mahnı deyirəm də. Yox, o əli dolu əslində, o söz düzdür. O sayılmı? Əli, yox, yox, yox. Sən nə xoşum gəlir, sən yaxşı sayılsan, mən yerimə işte belə şeyləri deyir. Əli dolu gəlmək başqadır da. Xoşuma gəlirsən, mənə belə gəl. Bu mənə bundan gəl. Hə, buna baxı. Ələk üçün qıl verəməz. Sən ayının dostusan, dayının dostusan, qərar ver. Məncə də. Mina, yeni mahnımız var. Yeni mahnımız var. Klipimiz var. Klipimiz var. Və ilk təqdimatı sizin verilişdə eləyirəm. İnşallah. Mahnımızın adı Yağışdır. Yağış adlanır və İstanbul'da və Kapadokya'da klipini çəkmişik. Ən çox sevdiyim iki şəhər. Mən də çox sevirəm Kapadokya'nı. İki şəhərdə çəkmişik. Sevgi qoxusu var orada. Aşk şəhəri. Hava başqadır. Aşk şəhəri. Mən oradan heç qayıtmaq istəmirdim. Bir hüzur var, bir rahatlıq var. Bir hüzur var, bəli, rahatlıq var. Həm də ki, mən orada olmuşdum. Artıq orada xatirələrim var idi. Mənə xoş olan xatirələr var idi. Ondan sonra... Nə xatirələr idi belə? Nəsə, xatirələrim var idi. Sonra orada klip ərsəyə gətirdik. Yenidən xəyallar canlandı falan filan. Amma ki, klip də qəşəng alındı. Yəqin ki, baxmısınız, yoxsa baxmamısınız? Yox, baxmamışam. Yalan deməyəcəm. Bu da baxacaq bir yerdə. Baxmamışam, dünən hazırlanıb, dünən təqdimat olub və ona görə də bugün izləyəcək. İnşallah. Amma klipi izləyəndən sonra mən o xatirələrin o ucundan tutub ucuzluğuna yox, həmin bahalı tərəfinə gedəcəm. Sən narahat olma, bir baxım. Bir baxandan sonra mənim gözüm çəki düzən verəcək ona. Və mənim əzizim, eşitdim 20 min pul xərclənib bu klipə. Doğrudan olar ən azından. Çünki neçə ölkəyə getmək, şəhər dəyişmək elə bu xərclənib. Elə biletlərin, mən deyim ki, orada qiyməti elə çox baha idi. Biz getdiyimiz tarixdə daha 2-3 qat baha idi. Və biz ora 10 nəfərlə gedmişdik. Ay, maşallah. Onların bileti, sonra yemək, içməyi, yəni gündə 3 dəfə qidalanmaqları. 2 eləyərdim, da buna gəldim uşaqlar, pəhri sağlayın. Gəzmələri. Qidalanmanı 2 elə, büdcəyə xeyir elə. Gəzmələri, nə bilim, oteli, yəni hamısı gəldi, yəni bu qiymətə bizə oturdu. Amma dəyər məncə, dəyər. Həm də gəzmiş olduq, ən çox klipdən çox gəzməyimizə deyək, shoppingimizə getmişik. O shoppingi də salmışsan o 20 min üçünə, o da da sən başa çıkmədin, gəməzə pampantar alacaqsan, gecəksən 20 min bu qəlir. Yox, shoppingi salmamışam, o əlavədir. Yəni, bax da, nə biləm, valla, sonra da yazıq bu klipmakerlər, yazıq bu klip hazırlığını edənlər. Öz komandamızla getdi, çox da qəşəng mağazı. Alındı məncə. Mən çox bəyəndim. İnşallah mən də baxacaq. Tamaşaçılar da yəqin ki, çox bəyənəcək. Ümumiyyətlə, sənin işlərin gözəl olur və dediyim kimi, yaxşı, doğru, düzgün seçimlərin olarsa, bunun üçün də mən düşünürəm ki, insanı bilən, anlayışı olan, daha yaxşı bu işdən başa çıxan insanlar yönləndirməlidir ki, Mina da bax bu yolda addımlayır. İrəliyən illərdə daha yaxşı, illər nədir? İllərə gedib çıxmaq istəmirəm. Günlər, aylar olsun heç olmazsa. Daha da yaxşı, daha dinamik və daha gözəl işlər gözləyirik sənlə. İnşallah canım. Və növbəti qonağımız var təbii ki, olmaz mı? Onu mən çox sevirəm axı. Onu təqdim eləyim mi, yoxsa mən biraz da intizarda saxlayayım mı tamaşaçıları, hə? Fəridə, nə deyirsən? Növbəti qonağımızı dəvət edək. Mən onu hədsiz çox sevirəm. Bilmirəm, bir şeytan tükü deyirlər adamda. Bax, bax, onda o var. Heç belə münasibətimiz, ünsiyyətimiz yox idi, mən onu çox istəyirdim. Elə bilirdim ki, mənə doğmadı. Elə bilirdim ki, belə çox candan yaxın biridir. Və... Şeytan tüklü kimdir? Biz görməmişik. Nədir? Sizin xəbəriniz var. Şeytan tüklü kimdir görəsən? Nədir? Qısqandınız? Yox, qısqandım. Çox təriflədim. Belədir də, baxarsınız indi. Oturun, gözləyin.
Deyəsən mamanın da nəsə deyəcəyi var. Var mı işimiz yoxsa? Yox, mən indi kremi çalıram. Biz hələ xəmiri hazırlamamışıq. Çünki xəmir hazır olanda gerek tez 3 ya 2 5 7 dəqiqəyə bişir. Aha. Ona yəni onda mən gəlməliyəm yanına bəli, ona görə. Hələ qonaqlar var. Çağır. Öz planın qurub. Və dəvət edim. Vaxta gedək, krem hazır. Haqqında danışdığım o dəyərli dostumu. Biraz da, birazca da üstündə çalışsa, biraz da mahnılarda belə dəyişikliklər, tempolar, tərs, hər şey yerindədir. Mən düşünürəm ki, o Azərbaycanın Tarkanı ola bilər. Çünki səhnəyə o qədər yaraşır. Çünki səhnəni o qədər ələ alma bacarığı var. O qədər enerji ötürmə qabiliyyəti var. O qədər pozitivdir ki, bəzən heç səhnələrə belə sığmır. O Elvin Babazadədir. Azalmış çiçəklərin yar yar, səndən bir xatirədir. Çok sağ olun. Sizi gördüm daha yaxşı onu. Canım sizə. Yaxşıdır mı hər şey? Mən çox darıxmışdım. Artıq yaxşıdır. Şükür. Artıq yeni nəfəs gəlib, yeni mahnı gəlib. Necə oynadınsa mikrofon da qaçdı üstündən. Nəysə, bunu sonra bizim uşaqlar düzəldərlər. Hə. Mikrofonu da dağıtdı töhtəlim. Bax ona görə deyirəm. Lütfi anamızı salamlayıram ürəkdən. Sizin dadlı yeməklərinizi dadmağa gəlmişəm. Deyir ki, deməli Elvin, gəl belə duraq minnanı da görsünlər. Deməli neçə vaxtı biraz
deyir ki, hə, özüm yaxşı hiss eləmirdim, nə bilim, biraz hə, yemək yemirdim, belə eləyirdim, hələ eləyirdim, nə bilim. Arxamışam, çöpə döymüşəm. Yox, biraz çək atmışam, biraz fikirlərim qarışdı, iş görmək istəmirdim, hər şeydən əlim soymuşdu. Dedim, gəl, biz səni yedirdəcəyik, içirdəcəyik, söhbət eləyəcəyik, yeni işlərdən danışacaq və enerjin daha çox olacaq. Ən əsası odur ki, artıq sən yenidən başlamışsan gözəl-gözəl işlər görməyə. Bu məni çox sevindirir. Sən ayağın çox düşərlidir. Mən neçə təqdimatımı sənin verilişində etmişdim. Və düşünürəm ki, bugün də ifa edəcəyim mahnı elə sənin... Bugün də onun vaxtıdır. Bugün İnşallah. Elvin də bizə yeni işi ilə gəlib, o da yeni klipi ilə gəlib. Xeyirli olsun, uğurlu olsun. Çox təşəkkür edirəm. Və bax deyirdini, gəlsin görək kimdir. Yox, ürəyimizdir bu. Ne oldu? Bizim ürəyimiz, bunda şeytan tükü yoxdur, bunda dəvət tükü var. Sən yadıma nə düşdün? Deyir, qızına elçi göndərəndə Əlişi atam deyirdim. Nə söhbət olur burada, məyisiz? Nə bilim, mən səni təriflədim. Cahit dedi, bu kim deyə şeytan tükü falan, bir gəldin görək. Qarağam, hələm adam təriflənməz, görün sənə təriflənməz. Sən bilmirdin axı ürəyimiz gəlir. Sən bilmirdin Elvin. Yaxşı, olsun. Cahan qrupumuz. Elvin. Çox sağ ol, var olasın. Buyur Elvin, əyləş. Bizim çox qısa fasiləmiz var. Həmişə dediyim kimi 30-ca saniyəniz var. Çayları yeniliyin, uzağı yatanları durquzma şansınız var ki, tez ol, tez ol, sən nə qaçırırsan? Həyəcan Dinamika Sürət Yüksək performans Baxsel ilə ən sürətli olun Baxsel Bugün şirniyyat günümüzdür. Biz həftənin birinci günü şirniyyat edirik ki, həftəyə şirni ilə başlayırıq. Ona görə səhər nə yemək xoşlayırsan ümumiyyətlə? Mən səhərdə... Gəl minə bura. Ya omlet yiyirəm. Yəlikəm. Ya mama mənim üçün manlı kaş eləyir. Çünki uşaqlıqdan çox sevirəm manlı kaşını. Hər ikisini eləmə şansımız var. Keçən dəvədə mətanət bizdə qonaq olanda bizim Mətiş. Mama tez burada ona manlı kaşa hazırladı. Sıyığı. Mina, sən nə xoşlayırsan səhər yemək? Mən də elə manlı kaşa xoşlayıram. Oradan mama işim var bugün. Bir də südlü aş. Südlü aş, o da çox ləzzətlidir. Çox sevirəm. O üstünə... Südlü aş, üstünə sonra tökülürsən, belə doşab tökülür hərdən, sonra tökülür, amma mamanı çox qəşəyə hazırır. Zaten mənim anam hər şeyi başa hazırır. Allah ömür versin. Çox sağ olun. Və biz başlayırıq. O zaman sizin üçün manlı sıyıq eləyəcək mama birazdan yersin. Amlet eləyə bilərik, ya baxın da. Ya manlı dəftədir, manlı istəyir. Manlı dəftədir. Və biz davam edirik. Köməliyim bəlkə sizə. Hələlik mamanın işi yoxdur, narahat olma. Birazdan qala bükəcəksən burada. Sən də barmaqlarını yandıracaq. Amma dırnağın uzundur. Biraz. Sən şükürəndirsən ki. Bəlkə əlcək. Yox. Dırnağı bükməyə dırnaq lazım deyil. Əlinin əti ilə eləyər. Yaxşı. Belə. Və mən istəyirəm biz davam edək növbəti qonağımızla. Deyəcəm, deyəcəksiniz ki, nə oldu elə hamısı başqadır, hamısı enerjilidir, hamısı pozitivdir. Axı, bugün onların günüdür, bilmirəm nədənsə, hamısı elə bir günə düşüb. O, sizə keçən dəfə dediyim kimi, hərdən uşaqlara deyirəm ki, bu enerjilərdən, bu şəhval ruhə verənlərdən o birilərə də saxlayın. Hər həftəyə birini atın. Amma bugün hamısı gəlib, çünki biz həftəni bir başqa açmaq istədik. Çünki biz həftəyə gözəl başlamaq istədik. Onun da yeni işləri... İfaları, özünə məxsusluğu, tərzi, ələxsus nəyi? Rəqsləri bir başqa aləmdir. Nərmin Xəlimbəyova gəlir, bizə xoş gəlir. Parlaqsan bil ki göydəki ulduzlar tək Gəl bütün dünya bir olsun sən tək Məxsusi cazibən var ki doymaq olmur Mümkünsüz bir şey bacarsan əl çək Bilməzdim düzü belə olsa da yüzü belə ona tayı yox təsdiq
yediren bir tek sözü bile gülüşünün özü bile dünyalara besti. Bilmezdim düzü bile olsa da yüzü bile ona da yok destek ediren. Bilmezdim düzü bele olsa da yüzü bele ona tay yok destek ediren bir tek sözü bele gülüşünün özü bele dünyalara besti. Bilmezdim düzü bele olsa da yüzü bele ona tay yok destek ediren bir tek sözü bele gülüşünün özü bele dünyalara besti. Çok sağ ol. Alkışlarımızı, emosyonlarımızı tam aldın. Çok sağ ol. Herhalde teşekkür ederim. Musa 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 Özür istəyirəm, elə bir səmiyyət yaratmışsın mənə. Elə beləsi gözəldir. Elə bilirəm ki, fasilə. Çox qəşəngsən, maşallah. Canım, çox gözəl görsənirsən. Onu xüsusilə vurğulamaq istəyirəm. Yani. Çox sağ ol. Səni belə kənardan izlədim. Səhnədən yəni gözləyəndə fikirləşdim ki, nə gözəl qadının yanına gəlmişəm. Bu da bugün çox gözəldir. Ümumiyyətcə mən sizin gözəlliyiniz, ürəyinizin, gözünüzün gözəlliyidir, var olasın. Mən ümumiyyətcə çox sevinirəm ki, qadınlar bir-birlərinə dəstək olduğu halda. Bəli, bəli. Çünki o azdır. O şər dünyasında çox az bir haldır. Çox yüksək rəqabət var. Süni yaradılmış rəqabətdir. Qadınlar özləri onu yaradır öz səhvlərindən. Olmaz. Bu dünyada sisterhood adlı bir anlam var. Yəni bacı kimi, yəni dəstək olaraq, bir-birinə dəstək olaraq, sənətdəmi, işindəmi, yəni peşəkar qadınlara bir yönümdə bu önəmli, evdar qadınlara bir yönümdə önəmli. Amma bu münasibətlər qadın arasında rəqabət əsasında yox, insani keyfiyyətlər əsasında qurulsun. Bəli, bəli, bravo. Bunu çox arzulayıram. Sevdim, sevdim, çox gözəl. Çox gözəl və... Nərmindən fəlsəfi bir çıxış. Nərmin hüquqşünas olur deyə. Nərmin o hüquqda heç vaxt çıxmayacaq yəni. Belə deyək də, özünü göstərir hüquqşünaslıq burada. Çünki Nərmin bildiyimiz kimi hüquqşünaslığı bitirib. Ümumiyyətlə, Nərmin, vəkil kimi çıxış etmişsən? Mən vəkil kimi yox, çünki vəkillər kollegiyasında bir prosedur var orada. Müraciət etmək 3 il mənim təcrübəm xüsusi o sahədə olmalıydı. Edə bilərdim. Əslində mən hüquq kariyeramı davam eləsəydim, bugün hakim idim. Ay, ola da bilərdim. Çünki mən o potensialı görürəm. O bəli, məni hər kəs hakim kimi görürdü və məni yəni indiyənə kimi adamlar var ki, sən hakim ola bilərsən, hakim ol. İndi səhnənin hakimisən. Bu o qədər, o İlham Əbuliyev olub gedir. Bu arada biz Nərminlə adaşıq, mənim də adım Nərmindir, arzu tuta bilərsiniz. Nə gözəl. Can be! Birinci keçir.
Nermin adı. Nermin emezsin de. Nermin sen. İkimiz de çıkan Arzu. Tut tut. Arzu tut. Ben Arzu'm seninle bağlı. Biz Arzu tutabiliriz. Doğru. Biz Arzu tutabiliriz. Yok. Aha ben yaptı ya. Ben et ayağım. Arzu'su benimle bağladı. Ya. Ben Arzu'm yadımdan çıktı. Ben de tutup sonra bir yerde o helleli yani. En çok sevdiğim bir şey var onu istiyorum ona göre. Ha de. Egoist etmesen de benim için arzu var. Olacak. Yok olacak. Fikirlere giremezsen de ondan sonrası seninle bağlı olma. Yok arzuladım. Sen Allah neyi nedir ne arzuladın? Peki. Arzu ettim ki senin ratinglerde yüksek olmağın, bu güzelliğin daima olsun. Hiç vakit sönmesin. Ay canım. Aslında indi gelmişim verilişe. Bayağı da diyebilmedim. Seni tebrik etmek istiyorum. Çok yeni nefesle. Yeni verilişle, həqiqətən sənə yaraşan budur. Səhərləri səninlə açmaq çox gözəldir. Uşaqlıqdan deməyim, orta yaşlarda. Biz hələ də gəncik. Orta yaşlarda. Yaşımızı çıxartdı ortalığa. Günümüz səninlə başlayırdıq, sirli abrasiyayla başlayırdıq və günümüz sənin gözəlliyindən sonra gözəl keçirdi. Nə yaxşı ki, yenə də günümüz səninlə başlayır. Və sənin kimi də gözəl keçsin. Canım, bütün tamaşaçılarımızın günü. Çox sağ ol əzizim. Sağ ol. Var ol Elvin. Minnətdaram hər birinizə. Və doğrudan da biz bayaq veriş başlayanda Cahan qrupu ilə da söhbət edirik, danışırıq. Hər birimiz getdiyimiz məkanlarda, proqramlar olsun, el şənlikləri olsun. Dünən axşam qayıtmışıq. Daha doğrusu ilə saat 5-də çatmışıq şəhərə. Və onlar təzdən yenə el şənliyinə gediblər. İnanın, mən onlar qədər həyəcan keçmişik. Ay, uşaqlar çatdınız, neynədiniz, çatacaqsınız. Uçurdular da, qanad açıb uçurdular. Çox çətin bir həyatı var sənət adamlarının. Oradan, məsələn, ora gəlirsən, gedirsən, buradan çatdırmaq var, geyimlər dəyişilməlidir, bir özün yorğunluğunu çıxarmalısan, bir duş almaq. Bəzən çıxarda bilmirsən. Həqiqətən, bir duş almaq, hazırlamaq və getdiyin yerdə bu yansımamalıdır insanlara. Sənin yorğun olmağın, sənin neçə saat yollar keçdiyin falan, bunlar heç biri. Yəni, ona görə də çox çətin bir həyatın içindən yenə də bizə bircə kəlimə xoş söz deyilir, ha. O bir kəlimə deyilir, ha. Sizə baxırıq, mükəmməlsiz, möhtəşəmsiz, evdə böyüklü, kiçikli hamımız baxırıq. O qardaş ölkədə yaşayan dostlarımız, elə bax, Moskvadan bizə nə qədər oradan böyük sevgilər, gözəl sözlər, fikirlər göndərən mamaya, mətbəximizə, verilişimizə o qədər. O qədər gözəl sözlər deyirsiniz ki, var olun, inanın ki, bütün yorğunluğu, bütün problemləri o gözəl sözləriniz, o xoş etiraflarınız həll edir. Götürür çıxarır canımızdan. Biz var onunla olun. Yaşayırıq. Nə yaxşı ki var. Biz onunla yaşayırıq. Xoş sözlə yaşayırıq. Ötürdüyümüzün enerjinin misal üçün əvəzində mən alqış görəndə çox sevirəm. Sənət adamının ən böyük dəyəridir. Bəli, bu mənim üçün ən böyük dəyərdir. Bəli. Yəni, biraz qısqanclıq edirlər bizdə alqış mövzusunda, amma mən olduğum məkanlarda, olduğum məkanlarda deyirəm, sizdən heç nə istənilmir. Gözəl bir şov izləyəcəksiniz, amma bunun qarşılığında o sənət adamına enerji ötürün. Alqışla sadəcə. Çünki biz enerjini veririk. Bəli, ən böyük dəyəri budur. Və biz, mən istəyirəm ki, bunu belə qəşəng buradan deyim ki, çünki bizə baxan digər tamaşaçılarımız da bunu bilsinlər və xəbərdar olsunlar. Əziz tamaşaçılar, əziz bizi izləyən, belə deyək də, özü öz dünyasında şov qurmağı bacaran, rəqs etməyi bacaran, fenomen olan Instagramda, TikTokda və yaxud da digər sosial şəbəkələrdə müxtəlif bacarıqlarını təmsil edən, təbliğ edən tamaşaçılarımız. Biz hər zaman açığıq. Sizə bilirsiniz ki, gözləyirik, axtarırıq, yeni olanları, maraqlı iş görənləri dəvət edirik ki, gəlsinlər bir də xalq onları televiziya ekranından görsün. Bax, bu qara qutudan sizin də görünmə şansınız olsun. Nə qədər digər şəbəkələr populyar olsa da, bu qara qutunun bir başqa sehri var, bir başqa, belə deyək də, çəkisi var, ağırlığı var. Və ona görə də biz dəvət edirik hər birinizi. Axtardıq, araşdırdıq, bizə bir balaca az yaşlı müraciət etmişdi, orada qeybət eləmir, səndən danışıram. Deməli, bir az yaşlı müraciət etmişdi bizə. Daha doğrusu biz axtardıq, tapdıq və dəvət etdik. Dedi ki, mən gəlmək istəyirəm verilişə, amma çox xahiş edirəm ki, mən verilişinizdə Nərmin xanım olanda gəlim. Özü də hardan gəlib, biləsən? Hardan gəlib, Fəridə? Hə, deyirəm axı rayonlarımızda. Qubadan gəlib bizə. Nə gözəl. Qubadan gələn balaca, az yaşlı balamız var. Bugün qonağımızdır. Niyə Nərminə görə gəldi? Bütün bunları reklamlardan sonra biləcəksiniz. Amma mən istəyirəm bir balaca keçid edək. Minanın, çünki sizdən qabaq o gəlib, başlayaq onunla söhbətə.
Hadi bizim evimiz. Birinci konak gelmek de bir şey gör bilesen. Hamurdan tezgahlı olacak. Söhbetinizden önce bir şey vurgulamak istiyorum. Söyle yadındadı biz sene var ama beraber okuduk. Çok trende düştü. Ben efir vasıtasıyla bildirmek istiyorum ki bu videonu düzdü biz Müsale Hanım'la ve bir neçə diğer insanlarla da çekmiş ama onun əsl ifaçısı Mina Hanım'dır. Ay sənə varamın. Bəli, sənə varamın sonunda olan səs Mina xanımın səsidir. Orada ərəb dilində oxunarsa. Ərəb dilində oxunarsa. O əsl ifaçısı deyirsən, ona görə mən düşünürəm bütünlükdə mahnını. Yox, yox. Hə, o qız ərəb səsi. Qadın səsi sənindir. Ay, necə gözəl oxumusan sən onu. Mən elə bilirəm. Ərəb dilli bir. Hamı çox bəyənir. Ümumiyyətlə o mahnını mən də çox sevirəm. Sənə necə yaraşır? Və sevə-sevə gedib oxumuşam o səsini, çünki çox bəyəndiyim mahnıdır. Çox da gözəl alınıb. Hə, çox super. Mina sənə o dildə tələffüzü gözəldir. Mən ərəb farsçalarını bildiyim üçün yəni çox belə xoş gəlir mənim qulağıma. Mən bilmirdim o sənsən. Sən bu dildə mahnılar ifa edə bilərsən. Çox təklif alıram elə ərəb dilində mahnılar. Eləyəcəm. Ay, özü de bak güzel dedi. Ne demesi? Güzel dedi. Böyle krizine gir. Eliyeceğim. Eliyeceğim. Yani o kadar mahnı var ki hala hazırda. Ona uzun yer yoktu ama da beynimde. Direk ki yoktu. Bilirsen niye? Bunu et. Bunu eden yoktu. Ve ülkemize o kadar harici turistler gelir ki. Arabiler gelir. Harici ülken vatandaşları gelir. Sen bu ifalarınla daha çok reytif kazanabilirsin. Çünkü terzin boğazı. O ses şeyleri o kadar uygundu bu mahnılara. Okay. Ne bileyim valla. Ben de o güzel ifasından sonra düşündüm ki bunu vurgulayayım. Çünkü herkes öyle bilir ki biz duet okumuşuz. Ama size de çok yaraşıyormuş. Müsaade necə Arabca güzel okuyor. Ne güzel Arabcası var. Ben o kadar sevirəm o mahnını ki. Mənim de hayatımda belli bir ama yeri var. Ama biz onu Müsaade ile beraber de okuyabiliriz de. Yani. Yani sana geçebiliriz. Tabii ki de. Tabii ki de hayatım. Ve ben de vurgulamak istiyorum. Mina. Aile kurdun. Ayrıldım, belli bir şeyler yaşandı. Geçen ben... dedin ki, öyle bildim de Sezen Şabat'ı. Tebrik ederim. Hayatım, ben tebrik edeceğim. Kızım tebrik edin. Hayatım, tebrik size başlayın. Tebrik ben de diyorum ki, kurmuşam. Diyorum ki, götürücü pozitif başladınız. Aile kuru. Ben de bir kulağım var. Ben öyle eliyorum ki, ne şiş yansın, ne kebap. Cevap verebilsin. Olaya birden böyle gelirler müğayenin yüzüne, hele bir deyir ki, cevap ver. Öyle bir İstintak filmidir. O istintak filmindedir. Senden soruşuram. O dur. Bu ne daxı? Niye axı müğayenini böyle sıxma boğmaya salak ki? Mən istəyirəm Minadan soruşum. Çətin bir dönem yaşadın. Bəli. Bəli, yəni herkesin hayatında ola bilər. Heç kim sığortalanmıyor. Ve bu tərəfdən səni heç də qınamırıq. Mən düşünürəm ki, qınayanlar da özü başına gələ bilər. Allah korusun, özü yaşaya bilər. Yəni, heç kimin övladına qismət olmasın. Ona göre heç kimi də qınamayaq. Ve bu hayat keçdi. Artık biz bunu bağladık, bu kitabı koyduk bir kenara. Ve nişanlandın. İndi nişanlı qızsan, hə? Toy ne vaxt? Yox, nişanlı deyiləm. Yox, nişanımı da qaytarmışam. Artık uzun müddətdə, ama ilk dəfədir burada da açıqlamasını yəni, verirəm sizə. Yəni, nişanı da qaytarmışam. Boşanandan sonra da nişanlandım. Yerimi rahatlayayım annem. Dedim mi? Dedim nəsə gedir də səndəki. Ama sonra nişanı da qaytardım. Çünki o insan da mənə uyğun deyildi. Və ikinci eyni hadisəni yaşamaq istəmirdim. Yenə qadağalar, evə bağlamalar falan. Sən deməli, eyni tip insanları cəlb edir. Hə, elə enerji olaraq onlar gəlib məni takmış. Gəl bura, cəmat nişanın qaytarır. Kofe vaxtıdır. Bax, elə... Mən negatif fikirləri eşitmək istəmirəm. Qeybətə gəlir, qeybətə. Doğrudan, yəni bildiyimiz doğrudan da tam bitti her şey. Tam bitti, bəli, nişanı qaytardım. Çünki eyni tipajda bir insan idi, onun kimi idi. Ona görə ikinci dəfə eyni şeyi yaşamaq istəmirəm. Məsələn, insan bir dəfə... Mina, çox üzr istəyirəm. İnsan bir dəfə boşana bilər də, amma ikinci dəfə eyni şeydə boşanırsa, o da problemdir. Ona görə mən özə risk eləmirəm. Mən istəyirəm. Ada deyən görüm, o sözü Azərbaycandır və mən Azərbaycandır. Uşaqlar, reklam fasiləmizin vaxtıdır. Mən istəyirəm reklama ayrılaq və ondan sonra ətraflı bu barədə danışaq. Əslində, bizim hazırladığımız bəlli şeylər var idi ki, yəni onları təqdim etməli idik. Reklamlardan sonra daha ətraflı söhbət edəcəyik. Minanın yaşadıqlarından və yeni, bilirsiniz ki, kliplərimiz var, ekskluziblərimiz var. Gözünüz bizdə olsun. Thank you.
sonunda soyudan sen oldun. Yağış kimi yazma, koy göyler ağlasın ikimizin yerine. Gittinse dayanma, bir sefa barar seni daha da derle. Yağış kimi yazma, koy göyler ağlasın ikimizin yerine. Gittinse dayanma, bir sefa barar seni daha da derle. Yağış kimi yağma. Ne güzel dilenmişsin. Geçen değil mi? Yağış kimi yağma. Bir sef aparar seni derine. Daha da derine. Dur geldi kızı. Çok sağ olun. Çok sağ olun. Minnettarım. Çok relax. Çok güzel. Adamı yormur. Əksinə baxdıqca gözəl hisslər yaşamaqdır. Çox sağ olun, minnətdarım. Klipi də çox gözəl oldu, çox xoşuma gəldi. Görüntülər, rənglər, zövqlüydü hər şey. İstanbulda çəkilib. İstanbul və Kapadokya. Çox gəşəng. Kapadokya'da mənim şəkillərim var, bir şəkillərim var. Hələ də paylaşmamış. Şarlarla, yoxsa? Özdə hər dəfə olmur, o hərdən bir olur ki, zamanı var, nə varsa. 300 şarı birdən havaya buraxırlar. Bizdə 190 şarı. Hə, mən onda o 300 şar havaya buraxırlar. Anda çəkdirmişəm şəkələm. Özdə onun hazırlanma müddəti var, hazırlayırlar. Anı qaçırmamalısan. Yəni səhər saat 4-dən, 3-dən durursan, hazırlaşırsan, 4-də ora getməlisən ki, o şarlar havaya qalxacaq. Səhər. Hə, yəni səhərlə də, səhər açılanda gedirsən o vaxtda o alovlanması, o olar. Biz gecə 2-də durmuşduq, hazırlanmışdıq. Çox möhtəşəmdir. Biz yuxuya getdiyimiz zaman. Bizdə olmuşdu bu. Bizdə ölkəmizdə də etmişdilər bunu. Artıq var. Şamaxıda hə, yenə olacaq. Bilmirəm onu mövsümlə edirlər ya yox, amma Şamaxıda olmuşdu. Möhtəşəm görüntü olmuşdu. Və Mina, bayaqdan ürəyimdə qalıb danışmalıyam bu mövzuda. Gəl biraz sənin bu... Buradan bu tərəfə ağladır, o tərəf güldürür. Bu tərəfə ağladır, o tərəf güldürür. Bilməliyəm nə var, nə yox. Xoşbəxtlik deyilə. Hadi bakalım. Sultanlığa qovuşdun.
Neler oldu, neler yaşandı? Neler haber var mıydın sen? Yok, indi bildim. Yani ya, ben birisi. Bilmirdim. Ben de bildim prosoda yani. Ya subay olduğunu bilir, bilmirdim ki nişan vardı orada. Ha, yani onu ben kaçırmışam. Sonra bilmirdin ikinci defa. Bəli, yok, onu ben kaçırmışam. Biz çoktan hem programına gelende danışmıştık ki, böyle şey var. Həmin adamıydı mı? Benle bölüşmüştün sen. Yok. Böyle soruşmuştun falan. Yok, boşandığım adamıydı. Ondan danışırdım size müsahibe verende. Qonşu kanalların birindeydi. Yok, sonra biz danışdıq dedin var. İstəyirəm, bilmirəm necə olacaq, amma sonrasını bilmədim. Bəli, bəli, var idi, var idi, bəli, bəli. Səhv salmışıq, dayan, yuxuluyum. Var idi. Mama kaşada pişirirsiniz, narahat olma, birazdan yeyib ayılacaqsınız. De görün, nə oldu, nə yaşandı? Ona görə ki, bizim xasiyyətlər uyğun deyildi. Üzüyü olmuşdu, nişan olmuşdu. Bəli, nişan olmuşdu, hər şey adət ənənəylə. Bu xasiyyətlər uyğun deyildi. Nə deməkdir? Biraz deyə bilərsən minnə. Açıqlaya bilərsiniz. Hə də yəni sadəcə maraqlıdır. Yoxdur, danışırıqsa. Məs, hə, yəni Nərmin də sənət xanımdır, mən də Elvin də sənətdə olan bir bəydir. Nə sənət adamı üçün onun meyarlarına uyğun deyil, nə illah ki səni nişan atacaq qədər, evliyi pozacaq qədər bir məngənəyə çəkə bilər ki, yox deyəsən. Yəni evə bağlamaq. Tam bağlamaq. Sənəti yenə at. Yəni eyni mövzular. Və eyni oxşar xasiyyətlər olduğu üçün mən artıq qorxmağa başladım. Yəni, öncə həyatına gələndə demirdi, sənət atacaqsan belə falan. Yox, sonradan olur bu. Sevgili dönəmində... Sonradan olur bu. Yəni, sevgili dönəmində hər şey yaxşıdır. Bir məsəl var, özürsə bunu deyəcəm, özümə yer eləyim, görsən nə inirəm. Yəni, gəlim oturum həyatında, ondan sonra görsən... Sən o həyat yoldaşı olandan sonra, o zaksa gedəndən sonra bütün şərtlər dəyişir. Bütün şərtlər dəyişir. Ona görə də mən artıq ikinci o şərtləri artıq çeynlərimə qaldıra bilmərəm. Ona görə biraz zamanın axarına bıraxdım. İnşallah sənətimlə məşğul olmaq istəyirəm. Allahdan da qismət olarsa, təbii ki, aləmi də quracaq. İnşallah, inşallah. Amma belə deyək də, bu hər dəfə belə bir oxunun daşa dəyməyi, yəni mən çox gözəl başa düşürəm bu hissləri, hər birimiz xanım olaraq, bəy olaraq, hər kəsin həyatında yaşanır. Növbəti dəfə oxunun daşa dəyməyi, biraz unikbinlik, biraz belə insanlardan incik, insanlardan küskün bir abuhava yaratmadı kiminada? Yox, əksinə, mən daha çox çalışmağa üstünlük verdim, bütün enerjimi buna sərf eləyirəm, sənətimə, yeni mahnılar, hal-hazırda komandamızla birgə çalışırıq, iki bəstəkarla çalışıram, biri İziya İmanovdur, biri də Kənan Əzimzadədir, onlardan çalışıram, onlar mənə çox gözəl motivasiya eləyirlər və sənətlə məşğul olmağa, yəni, daha çox məndə stimul yaranır. Heç sevgiyə falan artıq ailə mövzularına yer ayırmıram. Məncə də hər şey zamanında, vaxtında gəlib öz yerini tapacaq. Bunu axtarmaq lazım deyil. İnsanlar var, deyir ki, yoxdur həyatımda nəsə. Axı, çıxmır mənim qarşıma. Bunu axtarmaqla deyil, bunu gözləməklə deyil. Bunu Allah təala nəsib bildiyi, qismət bildiyi vaxtda göndərir həyatımıza. Amma mən bir şeyi də vurgulamaq istəyirəm. Tək yanında, çevrəndə gözəl dostlar olsun. Amin, hamımıza Allah-u Teala yaxşı dost qismət etsin. Mən nəyi vurgulamaq istəyirəm? Bəs ev, ailə, böyüklər necə? Yəni, bu dəfədə bax, cəhd etdim, belə oldu. Bəzən artıq ailələr deyir ki, bu yola getmə və kimsə gəlsə də olmayacaq artıq. Qarışırlar mı həyatına, seçimlərinə, ümumiyyətlə? Yox, qarışmırlar. Əksinə, hər zaman mənə dəstək olurlar və seçimlərimə də hörmətlə yanaşırlar. Onlar istəyirlər ki, sadəcə mən harada oluramsa olum, amma xoşbəxt olum. Təbii ki, ən önəmlisi mən düşünürəm. Bir valideyn üçün ən önəmlisi budur. Elvin, keçən mövsümdə də belə deyək, o enerjini, o istəyi səndən də hiss edirdim. Mən də istəyirəm həyatında nələrsə olsun, ailə qurum falan, belə danışmışdın dostlar arasında. Qalır mı o fikir, yoxsa Elvin də artıq yaşadığı bir çətin dönəm oldu, bir depresiv dönəm oldu, ondan sonra o da fikirlərindən yayındı? Fikir qalır, amma reallaşmır. Çünki əkizlər bürcü olduğu üçün qərarsız olma yaşanır, ona görə demək istəyirəm ki. Mən biraz... Mən də əksinədir, mən münasibət qurduğumda sənətdən kənarlaşıram, yəni soyuram, sevgimin çoxunu verirəm şəxsimə. Amma son zamanlar qərara gəlmişəm ki, sənətimə olan sevgimi başqa sevgiyə bölmürəm. Axı, hər şeyin öz yeri var, bax, bununla razılaşırsınız, hər şeyin öz yeri var, onu da istəyir insan, o da olmalıdır həyatımızda.
O boşluğumuz da var. Evin tek oğlu olsa. Ananı salamlayıram buradan. Canım benim öpürüm. Biz neçə gün əvvəl telefonla danışdıq. Bölüşdük. Belə öz aramızda sözümüz. Çox gözəl maması var. Çox, çox gözəl xanımdır. Mən sizə can sağlığı arz oluyoram. Var olun. Elvin çox mədəni, çox əxlaqlı, çox tərbiyəli bir övladdır. Düşünürəm ki, burada yalnız və yalnız sizin zəhmətiniz, əziyyətiniz. Həqiqətən, əziyyətiniz var. Ümumiyyətlə, gözəl... Mamamın yaralı nöqtəsinə toxunursunuz. Bax, evlənmək, sevgi. Bax, ona görə istəyirəm. Elə nə bilirsən, biz gizlicə danışmamışıq. Elə gün yoxdur ki, yəni o mövzu bizim evdə getməsin ki... İstəyir, anadır təbii ki, haqqıdır. Hə. Qismət olarsa, əgər elə bir sevgi çıxarsa ki, mən... Ona yox deyə bilmərəm. Yox deyə bilmərəm. Yəni, indi bu haqda düşünmürəm. Amma olub mu həyatında belə? Olub, təbii ki olub. Bilirəm, bildiyim üçün biraz istəyirəm ondan danışasam mənə ki, insanların həyatda olur, o ölümcül sevgi çox sevirsən, hər şeydən, hamıdan uzaqlaşdırır səni və əlində bir heçə dönür. Çox vaxtı bu gənc yaşda olur da, tam həyatı dərk etmədiyinə qədər. Sonra artıq insanları daha yaxşı başa düşməyə başlayırsan və o sevginin də meyarını bilirsən, bilirsən necə? Qədərini, çək qədərini. Çünki, bəli, o sevgi, bilməm, bəlkə fikirlər fərqli cür ola bilər, amma o bir-birimizi başa düşmə və hörmət yoxdursa arada. Təbii, anlayış yoxdursa. Hə, o anlayış yoxdursa, bu fiziki mi deyim, emosional mı deyim, bu cazibə mi deyim, bu çox müvəqqəti bir şeydir. Təbii ki, bu müəyyən hisslərə bağlı olan bir şeydir. Amma Elvin necə, meyarı ilə çəksinə sevəndimi, yoxsa sevəndə onun baxmır azına çoxuna? Azına çoxuna baxmıram, mənim üçün sərhəd olmur sevgilə və mən hər şeyi unuda bilərəm sevsəm. Amma sevgi mənim üçün travmayla bağlıdır. Yəni, sevgi mənim üçün travmadır. Və bu travmanı mən yaşamışam həyatımda. Və mənim üçün tamaşaçı sevgisi var ki, məni xoşbəxt edir. Və yaşadığım bir sevgi var ki, mənə travma bəxş edir. Yəni, travma yaşadıb və o travmayla mən gedirəm. O travmanı mən mahnılarımda yaşadıram. İnsanlar onu hiss edir. Nəyə görə mən xoşbəxt olduğum tamaşaçılarımı... Onları qoyub gedim şəxsi sevgi yaşayayım. Mən sevgini bölə bilmirəm. Mənim üçün sevgi sərhədsizdir. O sevgi varsa artıq hər şey unudulur. Onun üçün tamaşaçılarından uzaq düşmək istəmirəm. Onlar üçün oxuyum, yaradım. Onların sevgisi hələ ki mənə yetər. Amma həqiqətən də mən də sənin düşüncəndə olan bir insana, mən də ümumiyyətlə sevgisiz yaşamaq olmur deyirlər. Bu təbii ki, özümüzə, bir öncəliklə özümüz olmalıyıq, özümüzü sevməliyik. Özümüzü layiqli, bizə yaraşan, bizə dəyər verən, bizə layiq olan insanlara məsləhət bilməliyik. Vüsalə xanım, insan olaraq, kənardan da. İnsan kamilləşdikcə... Anlayır ki, digər insana olan sevgi mükəmməl sevgi deyil. Daha mükəmməl sevgilər var ki, onlar həm səni xoşbəxt edər, həm də ruhunu yüksəldər. Çox, çox önəmli olan odur ki, əlin çatmayan sevgilərdir. Bu, ən öncəliklə Allahımıza olan sevgidir. Əlin çatmayan, sənə hər bir anda böyük ümidlərin sönməyəcəyi bir yolu göstərən sevgi. Bu, kim ola bilər, nə ola bilər, heç nə, Allahdan başqa elə bir varlıq yoxdur. Və düşünürəm ki, sevdiklərimiz, yaxınlarımız, ailəmiz, doğrudan da o bəzən gözümüzü, qulağımızı bağlayacaq hisslər olur ki, biz heç kimi görmürük. Hətta onların belə şirin sözü bizə acı gəlir. Amma bu ailəmizdir. Oxumuz daşa dəyəndə bilirik ki, ay, sən demə, ən sadiq sevgi bularıymış, yanımda olanlar, sevdiklərim. Bu önəmlidir. Amma təbii ki, hər bir insanın həyatında, bəy də olsun, xanım da olsun, şəxsi sevgiyə də çox önəm verməlidir, yer verməlidir. Bayaq söylədiyim kimi, tək Allah da qarşımıza layiqli insanlar çıxarsın. Hər birimizin bu mövzuda bir sıxıntısı, bir belə deyək də, boşa çıxmış tərəfi var deyə. Bugün də biraz depresiyadan danışıb, depresiya içində olan, işindən, sənətindən uzaq düşən və yaxud da elə sevgi mövzusunda oxu daşa dəyib depresiv hallar yaşayan, bax hal-hazırda da bəlkə indi uzanıb halsız şəkildə elə televizorun pultu əlində çevirir, oraya çevirir, bura baxır ki, depresiyadan danışacaqlar və sevginin, işin, ümumiyyətlə yaşamımızın, həyatımızın bizə verdiyi depresiya. Bir dənə fikir verin, biz gələndə necə hamımız gülüb danışırdıq, Vüsalə xanım bir ayda dedim, mən indi sizin hamımızın xodunu alaram. Başladım inadan, mən burada dedim, gördüm, keçdi mənə, indi mən ucudum.
Girişimler. Ermin növbe sendedir. Sen belə baxırsan acaba? Yok. Tam əksinə, tam əksinə. Mən istəyirəm bir motivasiya verək, bir dəstək olaq. Çünki Logos Psixologiya Mərkəzi bizim sponsorumuzdur bilirsiniz. Və ən böyük dəstəyi mən də ən çətin anlarımda oranın peşəkarlarına, mütəxəssislərinə güvənmişəm. Və bu davam edir. Hər zaman nə problemim olursa, bir çətinliyim olursa, Təranə xanım bizim çox dəyərli Təranə xanım Paşayevamız və Aygün xanım, Ayşən xanım, hansı ki bugün bizim qonağımızdır. Məsləhətlər alıram, odur ki Ayşə Məmmədovanı dəvət etmək istəyirəm. Bizim çox dəyərli psixoloq qonağımız gəlir və gəlsin, biz qarşılayaq Ayşən xanımı, xoş gəldiniz. Var. Mina'nı, Nermin'i ve beni çağırıblar ve bir de psikolog çağırıblar. Başa düşürsünüz. Üç enerjili, üç enerjili deyə deyə. Artık ben anlayıram her şeyi. Bunları sağaldın. Bunları sağaldın. Ne bak ki? Bize tele kurmuşsunuz. Nasıl Ayşe burada var? Hoş geldin. Hoş geldin. Getirdin. Necəsiz? Çok sağ olun. Sizler necəsiz? Şükür. Yaxşıyım biz de. Ayşe Hanım'la çok maraqlı söhbətimiz olmuştu geçen verilişlerde. Çok güzel mövzulara toxunmuştuk ve tamaşaçılarımızın da bu hoşu gelmişti, ürəyici olmuştu. Ben istəyirəm ki bugün Logos'a müraciət edən insanların belə deyək de, ayaqlaşma var, zəmani ilə ayaqlaşma var. Uşaqlar, gəlin buna biraz pozitif baxaq. Çünki mən doğrudan da... Bəs, işləmir artıq. Artıq bu keçmir üçlərə. Sönür. Şəhli deyil. Psixologu dəvətində hər şey tamamladı. Tam əksi, bax, nə edimək istəyir? Bizim üçümüzdə sizə çoxdan da ehtiyacı var. Səbəb budur, bax, Elvin, hər kəs sənin kimi düşünür. Bax, Nərmin kimi düşünür ki, hər psixologa gedəcəm, sən hər şey sönəcək, bitəcək. Xeyr, mən belə düşünürdüm ta ki, Logos'un psixologlarla ünsiyyətdə olandan sonra nəyi demək istəyirəm? Biz hər şeyin içində bir gözəllik axtarırıq, xüsusilə də siz sənət adamısınız. Gedirsiniz insanların xoş gününə, gözəl gününə. Təbii ki, orada o yaşantını hiss etdirməlisən. Mənə hərdən deyirlər, özünüz əhval ruhəlisiniz, deyirsiniz, gülürsünüz, amma gözünüz gülmür. Təbii ki, həyatımızda olan problemlər bizi saxlayır bir belə deyək çərçivədə. Bir sən mənə gərək bir kəlməni deməzdin. Ondan sonra yalnız gözünə diqqətlə baxacağam. Niyə? Hə, mənim özümdə də var. Ona görə mən istəyirəm ki Ayşə xanımla söhbətimizə başlayaq. Bu həm sizə, həm mənə, həm ekran qarşısında olan tamaşaçılarımıza bir motivasiya olacaq. Ayşə xanım, günün bugünkü günü bu dövrümüzdə ən çox psixologiyamızı pozan və bizi belə deyək də depressiyaya salan nədən başlayır vəziyyətimiz? Nə bizi belə vəziyyətə salır? Oradan başlayaq. Aha, çox gözəl sual verdiniz. Salih xanım, nədir bizi pozan, ruh halımızı pozan? Bəzən geyinirik, bəzənirik, qəşəng yerlərdə gəzirik, yeyirik, içirik. Amma bir də baxırıq ki, özümüzlə qalanda yenə də xoşbəxt deyilik. Çünki öz içimizdəki, öz daxilimizdəki əsl mənə təmas edə bilmirik. Burnumuzun ucunda bir duyğu, bir dəyərsizlik, bir çarəsizlik, bir xoşbəxt olmama halı var. Bunu görməzdən gəlirik və bunu görməzdən gəldiyimiz üçün də belə deyim, həyatımızı gözəlləşdirməyə çalışırıq. Amma əslində qalan odursa, içimizə dönməliyik. O deyirik depressiya. Depressiya da bəzən zaman-zaman insanın öz içinə dönməsi üçün insana lazım olan bir şeydir. Hər zaman depressiya çox pis bir şeydir kimi dəyərləndirilməməlidir. Bəzən insana ayıldır ki, oyan. Bəli, bayaq Elvin bəy bir söz dedi ki, mən sevgidə eyni şeyləri yaşayıram. Yəni, sevgi məndə alınmır. Bu insan əgər öz içində, daxilində özünə dönməsə, mən bunu niyə yaşayıram deyə özünə sual verməsə, bu başqa-başqa münasibətlərdə təkrar edəcək. Çünki əslində qalarsa, bir münasibətdən çıxacaq, digər münasibətə gedəcək. Amma o münasibət də eyni insanın bir başqa növü olacaq. Çünki mən 6 artıq bloklamışam özümü sevgiyə və bunu yaşamışam, travma almışam deyə, psixoloji olaraq özümü artıq buna hazırlayıram ki, yenidən əgər sevgi olarsa, eyni şey yaşanacaq və yaşanır. Qorxu başlayır. Baxın, eyni şey, Mina yaşadı, bir dəfə ailə həyatı qurdu, eyni problemlərlə ayrıldı, ikinci insan həyatına gəldi. Niyə ikinci insanda eyni yönlən Minanı idarə etməyə çalışdı? Bəli, artıq burada Mina xanım
başkasını günahlandırarak o pis həyat yoldaşıydı, bu pis nişanlıydı dememəlidir. Artık ben niye bunu yaşayacağım demeli. Çünkü olabilir ki o dünyanın en pis insanıdır. Olabilir ki en pis hayat yoldaşı veya da sevgide uğur kazanmayacak, yani değerli hissettirmeyecek biridir. Bəs ben niye elə birini hayatıma çekirəm? Başa düşdünüz mü? Bu Mina Hanım onun için yaşayır ki Mina Hanım oyansın. Çünkü onun bugünümüzə ne olur deyə bilməyimiz için keçmişimizə ne oldu deyə bir bakmak lazımdır Salih Hanım. Yani bu keçmişten gelen her hansı bir travmanın yansımasıdır. Onun çünkü beynin belə bir özelliği var, xüsusiyyəti var. Yani biz bir hadisə yaşayanda, bir olay yaşayanda beyin keçmişə baxır. Keçmişdən bizim yaşantılarımıza baxıb, oradan bizim davranışlarımızı düzəldir. Çünkü şuuraltı olarak keçmişlə əlləşir beyin. Bunu 3-4 saniyədədir. Yani çok uzun zaman lazım değil. 3-4 saniyədə bizim keçmiş yaşantılarımızı incəlir ve elə bir insanı karşımıza çıxardır. Elə bir, adətən münasibətdə cütlüklər belə bir hal yaşayırlar. Bir anda sevirlər bir-birlərini, bir anda tanış olurlar. Her şey o kadar sürətli gedir ki. Hə, iki gün danışırsın, münasibət qursan ve deyirsin ki, mən elə bil səni illərdir tanıyıram. Sanki en şeyler hatırlanır hayatım. İllərdir dediğimiz, çünkü niye tanıştı ona Hüsalih Hanım? O keçmişdən ya atasının mı, ya ona baxım veren kiminsə bir yansımasıdır. Onun için ona şuuraltı tanıdığını, bildiğini çekir hayatına. Başa düştüm, o eğer keçmişine dönüp, özüne dönüp, keçmişinde o insanla yaşadığı travmaların, duygularını boşaltmazsa, en insanları çekecek hayatına. Başa düştünüz mü? Bəzən olur ki, keçmişte adeten kız uşaqları atalarının bir yansımasını çekirlər hayatlarına. Oğlanlar analarınla kurduğu bağlamanın yansımasını çekirlər hayatına. Bəzən de evliliklerde bakırsan ki, münasibette kadın kenardan cütü münasibeti kimi görsənir, ərarvat münasibeti kimi görsənir. Ama içine girdiğimizde görürük, ana-oğul münasibeti var orada. Yani ərarvat münasibeti yoxdur. Qadın artık analaşıb, ana olduğu üçün, özündən çox verdiği üçün artıq almağı bacarmır. Almağı ama bacarmadığı üçün də mənim səndədir. Bax, üçü də deyir ki, mən Mina deyir mənim keçmişim. Nərmin özünü göstərir ki deyirdiniz psixoloq niyə gəlir? Baxın. Nərmin deyir ki, o mənəm, o mənəm. Bax, Elvin deyir ki, anam, bax, anasına oradan mesaj göndərir. Görürsünüz, hamımızın içində var. Eyni şeyi mən də yaşayıram. Buyurun. Rusların bir proqramı var idi. Klub Razvizyonu Xigişasını. Özümü indi Bədbəxtlər Klubunda hiss elədim. Sanki bizi yığmışsan. Ve hiç problemimiz. Yok, yok, yok. Bu hazır, bu seansı hazır. Siyasi hazır bir nəfər. Siyasında da vardı. Çünkü başına gelip yaşayıp ikinci səhvdən oyandı ve ikinci oyandı hayatı oyandı. Artık zaman geç değil. Ayman gözüne hiç zaman geç değil. Onun için insanın öz şəxsi inkişafından, öz ruh halından ne kadar çok işleyerse o kadar sağlam olacak ve sağlam insanlar hayatına çekecek. Bu demek değil ki hayatta yaxşı kişiler yoktu. Ailesine bakabilen, değer verebilen kişiler yok. Sadece hanım o enerjide değil. Hanım onu çekebilir. Başa düştünüz mü? Onun frekansı belə yani değil. Yani biz aşağıdır. Özümüzü öncelikle düzeltmeliyiz. Çünkü bəzən deyirlər ki çok yaraşıqlı bəydi. Necə çirkin hanımla evlendi veya çok yaraşıqlı hanım çirkin bəy. Aslında enerjidir. Her şey gözəlik enerjidir. İkinci dərəcəli. İnsan özü de mükemmel, mükemmeldir. Özü özlüyündə Allah bizi kimi mükemmel yaradıb. Sadəcə aha, biz mama psixoloq fikrinə qoşulmaq istəyir. Buyurun. Dayanın. Manna kaşa hazırdır bu bir. İkincisi, mən psixologun sözünə qoşuluram. Bax, əziz cavanlar, düz dedi o xanım. Ki düzdür, xanımlar özündə düzəliş eləməlidir. Bu demək deyil, hal-hazırda indiki sosial şəbəkələr, indiki vəziyyət, indiki həyata baxırlar. Deyirlər, yox, elə bizim də həyatımız belə olsun. Amma ailənin keçmə-keçli düzdür, var. Hər bir şey var ailədə. Bəs bizim, sizin analarınızın vaxtı ilə bir oturun, hərdən analarınıza sual verin, onlar nə çəkiblər, necə dözüblər, necə evlat böyüdüblər, necə evlat sahibi olublar. Mən həmişə bunu demişəm, öz balalarıma da demişəm, iki halda, əgər o vəziyyəti siz deyən kimi, yəni dəqiq ayrılmağı mən həmişə öncəliyirəm, bir o pis vərdişləri olanda, birinci pis vərdişlər. Bir de hanım şiddet görəndə, onda ailə qarışar bu işə, dözməz, məsləhət verər. Bir dəfə, iki dəfə düzəlməzsə, hə, onda
qol qoymaq lazımdır. Yoxsa bir də hər dəfə deyirəm. Ben bunu yenə deyəcəm. Mənim aləmimdə ailə qurulandan sonra kişi kişi olsa, hər iki tərəfin hörmətini bilər, belə ayrılıqlar olmaz, qızlarımız da belə əzab çəkməzlər. Balalarımız atasız və yaxud anasız böyüməz. Bunu mən həmişə deyirəm. Çünki heç bir tərəfi qınamaq olmaz. Oğlanın da tərəfinə hörmət eləmək lazımdır. Qızın da tərəfinə hörmət eləmək lazımdır. Əgər hörmət qarşılıqlı olarsa, o ailədə heç vaxt söz söhbət olmaz. Bir-birinə keçər lazımdır. Bəli. Bəs niyə görə övladlar həmişə ana tərəfi daha çox sevir? Ana yönləndirir. Yəqin ana, bax, birinci evlad, bir dəqiq. Ana yönləndirir ki, mən bir şey olanda analar deyir ki, biz tərəfə çəkib, biz olanda deyir, bibilərdən. Birinci, bir evladım burdadır, o bir evladlarım da hamısı şahiddir, məni tanıyanlar da bilir. Mənim evladlarıma hər dəfə, bəlkə yadınızdadır, həmişə sual verirlər ki, uşaqlara, bu birinci səhv cəhətdir. Papağı çox istəyirsən mamanı. Ən gizli sualdır, ən səhv sualdır. Ən səhv sualdır, psixologunuzda bunu təsdiq eləyər. Mənim evladlarım, indi 80-ci illərdən danışıram. O vaxtdan mənim evladlarıma sual verəndə deyiblər, papağını da çox istəyirik mamanı da. Mənim uşaqlarım hər iki tərəfi, indi də onlar bibi deyəndə, məsələn, nənə deyəndə, hamısında eyni səviyyədə yəni qarşılayırlar hər iki tərəfi. Ona görə bunu yenə ailə birlikdə olsa, bir-birini başa düşsələr, alınar. Xanım, sizin seans günləriniz nə vaxtdır? Təranə xama deyəcəm, amma sən işə götürsün loqum. Biz bugün iki psixologumuz var. Çox təşəkkür edirik, mövzumuz davam edəcək. Və çox maraqlı mövzulara toxunuruq. Əslində, hamımızın yaralı tərəfi olan tərəfi açıb sizə göstərmək istəyirik. Çünki hər kəsin bu barədə, bu mövzuda problemi var ki, Elvin ən gözəlinə toxundu ki, niyə ailələrdə belə ayrı seçkiliklər olur? Onların birazdan da danışacaq. Amma reklamlardan sonra və xatırlatmaq istəyirəm sizə. Nərmin Xəlimbəyəvi üçün Qubadan bizə gələn balaca bir qonağımız var. Sürprizlərlə gəlir. Mina üçün bizim sürprizimiz var. Bu ikinci tərəfi, üçüncü tərəfi isə Elvinin ekskluzivi var. Sürprizi ondan sonra düşünərəm canım mənim. Mənə düşmədi eşq, məni bu yuxudan oyandırın Daha gedirəm bu şəhərdən, ürək təmirə də yandırıb Eyvan bu bina, bu köçə, necə unuda bilər axı bizi Nə səhər, nə yalancı gecə, unutmaz bu zəhərli Dəyişər ki, ömrünü duzmuşam yarısını Ölümün sırasını xatırladın ara sıra Qoy o da başa düşsün yalnızların yarazını Bilmirəm necə əvəz elədi o əvəzimə Nə qədər çəkilər də dağ adamın sinəsinə Çəkirəm dərdi yenə bu sevgidə dərəzim mən Gedirəm ölümə tərəf qaçıram tələsirəm Başqası əvəzimə Toxunur nəfəsinə, düşmüşəm tələsinə Mən axmaq bu gecədə onu düşünə-düşünə yattım Həyatımı viran edib yuxuları qatdım
teşekkür ederim. Ay Elvin, teşekkür ederim. Canım benim çok güzel alınıp, klipim çok, çok güzeldi. Çok sağ olun. Musiqisi həmişəki kimi maraqlı bir iş görmüşsən. Təbrik edirik. Çox sağ ol. Musiqisi və sözləri Miroya aiddir. Klipin rejissoru bizim müasir kinematografiyada öz sözünü demiş rejissorlardan olan Qul Əsgərovdur. Operatorumuz da Rauf Qurbanəliyev. Çox. Belə bir komanda olaraq belə möhtəşəm bir iş çıxartdıq. Bəyəndiniz? Komanda möhtəşəm. Çox sağ ol. Və məni təbrik edə bilərsiniz. Hal-hazırda trenddəyik. Maşallah. Super. 2 gündür mahnı təqdim olunub. Artıq trenddədir. Səhər biz Elvinlə danışanda mən deyim, "Vüska, artıq trenddəyəm." Mənim bugün verilişdən sonra daha da gözəl olacaq. Təbii ki, hər uğurunuza sevinirik. Gözəl iş görə bilən, bacarıq olan, istedadlı olan hər kəs bizim dostumuzdur. Niyə də dəstək olmayaq? Zaten de Xəzər televiziyası bizim rəhbərliyimiz her zaman dəstək olur. Gənclər olsun, yaş nəsli unutmuruq. Her zaman belə deyək də səhhətində problem olan, xoş günü olan, çətinliyi olan, ehtiyacı olan hər kəsin yanında oluruq. Çünki sənət adamları həqiqətən də qorunmalıdır. Dəyərlidirlər, özəldirlər. Axı bu insanların Allah Taala vergisi var. Allah yəni bir təbəqə üst görüb bu insanları deyə. Onlar da xalqın nümayəndəsidir və bu xalqa əziyyəti keçən, dəyər verən hər kəs, xalq üçün çalışan hər kəs çox önəmlidir, qorunmalıdır, bu mütləqdir. Və biz devam edirik. Nərmin, bu mahından biraz elə bil, daha kövrəldin, həssas oldun. Mən, Nərmin, ne sənə? Yavaş, yavaş, bəs hansı yeri toxundu? Bax, Elvin nifasının. Yox, mən belə deyim. De, mən axmaq. İnan ki, ürəyimdən o keçirdi Elvin. Süsilə. Doğrudan. Yani. Yox, mən qəribə bir şey deyəcəm. Mən Elvinin enerjini sadəcə tuturdum. Mən Elvindən emosiya alırdım. Mahnını o qədər dinləmədim indi mən. Mən gedişatı və Elvinə baxırdım. Mən başqa bir şey aldım özümə. Çox qəşəng idi doğrudan. Hər insanın fərqli götürmə qabiliyyəti və fərqli düşünmə qabiliyyəti var. Əsas o da bu soba sizin ürəyinizi hissetdi. Bəli, mən söz, illa ki o söz. Və məhz məni təsir edən və yandıran yeri bax oraya da o insanın ürəyində cız eləyir. Mən axmaq hələ də necə idi? Bu gecədə onu düşünə düşünə yattım. Bu gecə onu düşünə yattım. Doğrudan da bəzən olur həyatımızda ki, əl çəkə bilmirik, çıxa bilmirik o dərinlikdən, o quyunun içindən. Son bir fikir formalaşdırmanızı istəyirəm, çünki vaxtımız da daralır. Psixologumuz Ayşə xan burada olmuşkən, bu problemlərimizə, bu çətinliklərimizə bir çözüm tapmayanda, belə deyək də, ən pratik nədən başlamalıyıq ki, özümüzü o dərinliyə, o çox pis tərəfə gedəcək, yəni o yola salmayaq? İlk öncə, Səhər xanım, özünüzə zaman ayırmalısınız. Yəni, insan özünə zaman ayrılmalıdır, işdən, gücdən, ailədən, insanın günlük olmalıdır, Vüsalə xanım. Çünki siz yaxşı olarsazsa, əgər ailə də yaxşı olacaq, övladlar da yaxşı olacaq. Çünki insanın, o samolyotda belə bir şey var ki, samolyot qəza edəndə birinci oksigeni anaya taxırlar. Təbii, deyirlər, birinci özünüzə sonra biz yaxşı olanda bizim övladlarımız və bizim ətrafımız da həqiqətən yaxşı olmağa başlayır. İnsanın öncəliyi özü olmadı. Çünki özünü sevən insan əslində yaradanını da çox sevmiş olur. Yəni, çünki biz yaradanın ruhundan gəlmiş insanlarıq. Onun əsəriyik. Özümüzə, o bizə dəyər verdiyi kimi, biz də özümüzə dəyər verməyi öyrənməliyik. İlkin olaraq bunu və bayaq bir şey dediniz, mahnıda dediniz, bir hissə məni çox cız etdi. O hissəyə baxmağınız, fərq etmir, mahnıda, kitabda, kinoda, nədə olur olsun, hansı hissə ki sizdə bir hisslər oyandırırsa, orada dayanıb o hisslərinizdə qalmağınız, orada nə hiss etdiyinizə baxmağınız çox önəmlidir. Çünki o sizin əsl mənizdən gələn bir hissdir. Orada özünüzlə təmas etməyi öyrənməlisiniz. Nə qədər özümüzə, əsl mənimizə təmas edəcəyik, o qədər sağalmağa və dərinləşməyə doğru gedəcəyik, Füsalə xanım. Yəni, duyğularımızı bastırmayaq. Çox təşəkkür edirik. Əslində, doğrudur. Bəzən acılarımızın üzərinə getməliyik. Qorxuruq, çəkinirik və o bizdə bir yara olaraq qalır. Daima qanayan bir yara. Və o acıların üzərinə gedəndə, davamlı olaraq onu araşdırıb, dərinliyinə varanda insan ondan qurtulmuş olur. Çox təşəkkür edirəm, Logos Psixologiya Mərkəzi. Bugün Ayşə xanım qonağımız idi. Minnətdaram sizə, Ayşə xanım. Və bütünlükdə mərkəzə sevgilərimi, salamlarımı göndərirəm. Ay uşaqlar, sığın nəticəsini deyin, amma cavab gözləyir. Yeyiblər reklam arasında. İnsan məni kövrətdi. Mən çox bayıldım. Çox dadlıydı. Çox dadlıydı. Lütfiyana möhtəşəmdir. Tam mənim anam pişirdiyi kimi idi. Mən də ən çox yəni onun pişirdiyini sevirəm deyə. O dadı aldım və çox sevərək də yedim. Hətta Elvin deyir, uşaqlığıma qaytardım mən bu suyu.
Çok teşekkür ederim. Her birinize var o, ellerim var olsun ama teşekkür ederim. Bu arada bizim kalıçkalarımız hazırdı. Göstereyim, bakın. İsti isti bükmüşüm burada. Mən özünü göstereyim de. Yox, kala şirinisi. Bak, kala gülün oxuyur. Pişib o hazırdır. Pişib hazırdır. İçinə krem eləyəcək və üstünə limon qabığından sarı, belə kalanın içində olur, sarı tozcuqları belə. Bax, ondan eləyəcək. Sonda gözəl bir nəticə olacaq. Dadacaq mütləq. Hə, onu çıxarmaq lazımdır və mən istəyirəm ki, növbəti qonaqlarımı dəvət edim. Bugün bizim başqa qonaqlarımız da var. Özəlliklə, həyatımızın vazgeçilməyən ayrılmaz bir hissəsi var. Ümumiyyətlə, sevgidən gəldik, sevgimizin yaranışı, yaxşı tərəfləri, bizə ağrı verən tərəflərindən danışdıq. Amma bir də ailə həyatının gözəlliyi var, özəlliyi var. Bəzən deyirlər, mütləqdir ailə həyatında ailəni övlad qoruyur, ailə övladın üstündə bərkiyir. Düşünmürəm, bu fikirlə razılaşmıram. Çünki o qədər insanlar var ki... Çox bu cəhdlərə gediblər və hə, övladım olsun, hər şey düzəlsin, amma olmadı deyə olmur. Bəzən doğrudan da. Övlad belə səhvləri keçirdə bilmir insana, uda bilmirsən. Və ən böyük, ən problemli tərəfləri isə övladları müzakirə etməkdir. Qız olsun, oğlan olsun, var ailələr, indi də məsələn ünsiyyətdə olanda bəzi tanışlar, bilişlər, nə tanıdığım, tanımadığım insanlar, hətta öz aramızda belə var. Deyir məsələn, dördüncü qızam, üçüncü qızam, atam anama deyib ki, evə gəlmə və yaxud da mən qız istəmirəm. İndinin indisində, bu müasir dövrdə belə bu problemləri yaşayırıq, bu sözləri eşidirik. İnsan faciə içində olur, yəni doğrudan da dəhşətə gəlirsən ki, nə qədər insan belə aciz, cılız ola bilər, uşaq ayrımcılığı nədir, uşaq ayrı seçkiliyi nədir, hər biri sənin qanından, canından gələn övlad paydası şükürlər etməlisən. Tək ki, sağlam doğulsun, sağlam gəlsin dünyaya. Bəli, bizdə xüsusi belə adlar var, qızlara verilən adlar var ki, onu bildirir ki, artıq qız ailədə istəmərəm ki, olsun. Bəsli, yetər. Yetər, qız bəz. Qız bəz. Son xanım. Ondan artıq adımız var. Mən zamanında araşdırmışam bunu. Mən onları hət yerləşdirirdim və onların alternativi olaraq oğlanlar adları icad edirdim. Yəni gülmək üçün ki, bu məsələni gülməli bir vəziyyətdə çatdırmam. Bax, oğlan adını əfkirəşmişdin. Son bəy məsəl üçün. Son bəy. Yəni də belə şeylər üçün. Oğlan bəsin, qız bəs, nə qədər belə adlarımız var bizə. Amma onlar... Aşağılamaq deməkdir yəni. Gəlimdə oldu keçdi. Yəni indi ümumiyyətcə elə adlara yer vermək olmaz. Olmaz. Bəli. Artıq bu uşağın adının altında bir onun yaradılışı olur. Ad insanı idarə edir. Yetərli sən, yetər bəs. Bəli, artıq ötürür ona ki, yəni sən arzu olunmayan biri olmursan. Və təbii ki, nənədən keçən adlar da olur. Amma özüldən kəşk olmazdı bunlar. Deməli, ölkəmizdə çox gözəl bir tədbir hazırlandı. Yaşadaq Ümid Qanadları adlı tədbir. Və bu tədbirdə əziyyəti olan çox gözəl, çox dəyərli xanımlarımız var. Onlar bugün bizim qonağımızdır. Səbinə Zülalova, Zümrüt Rüstəmova. Xoş gəldi, səfa gətirdi. Səbinə xanım və Zümrüt xanım, xoş gəldiniz, xoş gördük sizi. Mən bir balaca açıqlama verdim. Tədbirin gedişatından nə üzərində qurulub, fikrimiz nə olub bu tədbirdə, nəyə əlimizdə şuar tutaraq bu tədbiri hazırlamışıq. Amma öncəliklə istəyirəm qısa bir söz üçün kimsə bir fikir bildirsin, kim danışacaq? Mən danışa bilərəm bu barədə. Biz birinci növbədə, mən deyim ki, biz Zümrüt xanımla təzəlicə tanış olduq. Bir il ərzində biz dostluq eləyirik və bizim özəl layihələrimiz var idi, həm mənim öz tərəfimdən, həm də Zümrüt xanımın. Bir də biz birləşdik və balaca bir tədbir birlikdə etdik Kəlağayı ilə bağlı. Nəyə görə mən Kəlağayını... Bəli, dünən ülkəmizdə Kəlağayı günü qeyd olunur. Bəli, bəli. Kəlağayının 9 il artıq UNESCO-nun... UNESCO-ya daxil olunan gündən... 9 il keçir, artıq 9 ildə UNESCO-ya qəbul olunub. Bəli, və biz çalışdıq ki, həmin bu tədbiri bu günə yaxın edək və ona görə də ayın 24-ü bizim tədbirimiz, 23-ü bizim tədbirimiz baş tutdu. Və bu tədbir, bu layihə sadəcə Kəlağayı ilə bağlı deyildi. Bu layihə bizdə həm də
büyük bir sosial problemini açıklamak istedim. Elə siz çok güzel danıştınız bu mövzuyla bağlı. Biz de istedik ki, Kəlağayıdan güzel insanlardan, incə kadınlarından cəmiyyətə açıklama verin. Belə bir problemimiz var. Yalnız bunu mənfi yox, müsbət tərəfdən göstərmək istədik. Motivasyon bir video çəkdik. Video çarxı hazırladınız. Bəli, bəli. Yəni Kəlağayı deyəndə göz önündə nə canlanır, kim canlanır? Qadın, qadın abrı, isməti, qadının gözəlliyi, zərifliyi, hər naxışında qadının bir əzəməti, keçdiyi çətin bir həyat yolu, onun uğurları, onun sevgisi, onun övladları. Mən Kəlağayını belə düşünürəm. Siz bugün çok güzel dekor etmişsiniz geyiminizə Kəlağayı. Aslında hanımlarımızın, kızlarımızın yani baş örtüsü kimi istifadə etməsə də bax belə geyimlərə Kəlağayını istifadə etməsi çox gözəl görünür, hədsiz gözəl görünür. Bu arada bu fikirlər çox gözəldir ki, məhz Kəlağayını qadın üzərindən keçmək, qadın qız övladıdır təbii ki, qız övladının da arzu olunmağı çox gözəldir. Allah Taala gözəl bir söz var, deyir, hər ataya, anaya qız övladı nəsib etsin. Əgər o valideyni çox sevirsə, o ata-ananı çox sevirsə, ona qız övladı verir. Çünki dar gündə, çətin gündə elə Allah oğullarımızı da qorusun. Yaxşı oğullar da var. Valideyninə yaxşı oğul olan oğullar da var. Amma qız övladı bir başqadır. Fikrinizi alaq. Niyə məhz bunun üzərində durduq? Kəlağayı bizim Azərbaycanın irsidir. Qız uşağı anadan olanda ən birinci onun laylasına Kəlağay atardılar. Beşiyinə Kəlağay atardılar və o qız büyüyürdü, sonra gəlin olurdu, ayrı bir kəlağı gəlirdi onun ömrünə bir hədiyə kimi. Bu deyək, üzük gələndə, sevgisinin nübarı gələndə, onda üzüyün altında bir kəlağı gəlirdi. Bəli, sonra ana olanda təzə bir kəlağı pay verərdilər ona. Bu kəlağını biz bir simvol kimi seçdik və bu kəlağı bizim millətin mədəniyyətin irsidir. Elə bil onunla qız uşağının həyatını dəyəndirmək istəyirik. Ona görə kəlağayı, ona görə bu ornamentlər özləri hərəsi bir məna daşıyır. Həyat, məhəbbət, təbiət, kainat. Ona görə bu elə bil qadının həyatı bizim həyatımızda çox dəyərlidir. Ona görə kəlağayı. Təbii. Qadın qızdır, qadın gəlindir, qadın anadır, qadın sevgilidir, qadın bu dünyanı yönətəndir. Yəni təbii ki, yönətmə mənasında özəlliklə bunu vurğuluyuram ki, insan gətirir dünyaya. Allah Taala qadına bir başqa özəllik, bir başqa sevgi bağı verdi. O sevgi bağı ki, insanlar sevgi ilə doğulur. Və bu sevgidən biz insanlar yaranırıq, dünyaya gəlirik. Yaradılışın ən böyük bağı olan varlıqdır qadın. Övlad arasında ayrı seçkiliyi salmaq düşünürəm ki, cahil insanların seçimidir. Və özəlliklə bir yaşanmış hadisəni danışmaq istəyirəm. Bir bəy və xanım yeni evlənirlər, aralarında belə bir söz qoyurlar. Deyir, gəl bundan sonra kim gəldi qapıya açmayaq. Və sənin anan atan da gəlsə açmayacaq, mənim anam atam da gəlsə açmayacaq. İkisi də razılaşırlar. Xanım bir gün qapı döyülür, yaxınlaşır, görür ki, həyat yoldaşının atası, anasıdır. Baxır, həyat yoldaşını çağırır, deyir ki, bax, sənin atan, anan gəlib, söz vermişdik də qapını açmayacaq. Bəy deyir ki, hə, söz vermişdik. Keçirlər qapıdan, qapını açmırlar. Üstündən iki gün keçir, gəlinin atası ilə anası onlara qonaq gəlir və ikisi də qapıya yaxınlaşırlar. Oğlan baxır, deyir ki, əzim, sənin atan, anan gəlib. Qız bir qapıya baxır, bir yoldaşına baxır, hönkür-hönkür ağlayır. Və həyat yoldaşı onun gözyaşlarını qəbullana bilmir, razılaşır, deyir, yaxşı, sakitləş, qapını açır. Qızın atasını, anasını qonaq edirlər və vaxt vədə olur, illər keçir, bunların üç oğlu olur. Dördüncü övladları qız övladı olur və ilk dəfə həmin bəy övladı olanda toy, bayram, şənlik, büsat edir, üç gün, üç gecə
qonaq, qara, yeyib, içmək, keyif hamı deyir ki, sənin 3 oğlun oldu. Sən bir dəfə belə qonaqlıq eləmədin. Bir qız övladın olandan sonra bu qədər xoşbəxtsən. Deyir, hə, ay dostlar, qocalanda üzümə qapı açanım var artıq. Düşünürəm ki, övladın yaxşısı pisi yoxdur, tərbiyə verən valideynin yaxşısı pisi var. Elə ona görə də bax bu abu-havada gözəlliklərə köklənərək proqramımızı davam edirik. Nərmin, sənin üçün ta Qubadan gələn balaca qonağımızı dəvət etmək istəyirəm. Bugün bizə Ələkbərov Sərxan niyə gəldi biləcəksiniz? Sərxan, xoş gəldin. Ay, sən bir qarşılayın uşağı, bir bunu... Yo, hələ bir siz mahnı verin, bir mənim qonağımı yax. Get təzdən gəl. Deyir, Ələkbərov Sərxan gəlir. Gəl bura görüm, gəl, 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 tut əlimi, qaçdıq, qaçdıq, qaçdıq. Tez, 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 tez. Sərxan, xoş gəldin bizə. Danış görüm. Salamla bir danış. Salam. Necəsiz, yaxşısız? Kəfiz halınız necədir? Ay, səni yerəm mə, kəfiz halınız necədir? Yaxşıdır mənim keyfim, halım. Sənin necədir? Mənimki də həla. Məhlədə nə var, nə yox? Sədə var, sədə yiyorum səni. Maşallah, maşallah. Sərxan bizə Qubadan gəldi və niyə bugün gəldi? Niyə Nərmin xanım qonaq olanda mən dəvət edin dedi, biz də elədik. Nərmin, öncəliklə gəl bir videolara baxaq, görüntülərə baxaq, ondan sonra xəbərdar olacaqsan. Biz də belə duraq, bax, qəşək, bax ora, indi səni göstərəcəklər. Mən istəmirəm çox izləyək, ətraflı izləyək, onu canlı-canlı görək. Hə, nə deyirsən, Sərxan? Öncəliklə, mən deyək, görüm, haradan öyrənmirsən bu rəqsləri? Uşaq, bir dəyə, uşaq var adı sən. Alı uşaqda öyrədi sən. Adı uşaqda? Qubada. Alı uşaqda adı Emindir o mən öyrədib. O sən öyrədib, Emin öyrədib, hə? Emin bəs öz demədi sən, əlindir, Sərxan, sən məşhur oldun, mən öyrətdim, mən qaldım. Hər ən bir ulduzu parlayır da deyinən, ay Emin qardaş, neyiniyək, mən də belə bəxtim gətirdi. Alqışlayaq biz Sərxanı və musiqi təqdim edəcəyik, Sərxan burada rəqs edəcək. Nərmin, qatıla bilərsən Sərxana və istəyirəm ki... Əmin deyiləm ki, qatıla biləcəm, amma yanında yanı durmağa hazıram, çünki mən qeyri-adi insanları sevirəm. Çox qeyri-adi uşaqdır. Və o, bu uşaq əslində rəqsini belə təhlil etdim. Elvis Presley'nin rəqsinə bənziyir rəqsi. Aya hərəkətləri, yəqin ki, tanımır Elvis Presley'ni. Amma sonra videolarını göstərərəm, bəlkə daha da başqa bir səpkidə nələrsə gəlir ondan. Yönləndir, baxsın. Milli Elvis Presley'miz var Sərxan adında. Nə qəşəng, çox sağ ol ki, gəldi. Uğurlar bol olsun. Bu rəqsləri belə dur səni tamaşaçılarımız göstərə bilək. Görsünlər. Sənə bol şans arzuluyuruq. Rəqslərini daha da mükəmməlləşdirməlisən, bilirsən. Bax, Nərmin xanım dəstək olur sənə. Deyir ki, yönləndirim onu, baxsın o rəqslərə. Ən azı nədənsə başlayaq. Aha. Çünki mən belə deyərdim, öz güvənli uşaqdır, əsas odur, artistdir, bir mənalı səhnə adamıdır, artistdir. Doğru da, maşallah, necə sərbəst səhnə əl alır. Amma o xoreografik, yəni hərəkətləri əlbəttə ki, üzərində işləmək lazımdır. Ən azı özü başlatsın, sonra bəlkə bir xoreograf tapaq, biraz onu təzimləyək. İşte Michael Jackson'ı dinləyib oynayırsa, gələcəyə yaxşı olur. Artıq zövqlüdür. Çünki mən də Michael Jackson'ı dinləyə-dinləyə böyümüşəm. Artıq zövqlüdür deməkdir və ona görə də alqışlayaq hamılıqla Sərxanı. Aferin bala. Və Sərxan, səni yola salırıq, yeni uğurlarında, yeni işlərində yenə gözləyirik, tamam mı? Xəbərləşərik. Yaxşı, öpürəm. Qubaya salam deyək burdan. Get, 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 salam de bizdən çoxlu. Bay bay. Mən bugün oxuyacam, yoxsa yox. Mən də oxumaqsın. Bay bay, görürüz. Elə bil. Qısa bir çarxımız var. O çarxımızı izlədikdən sonra bizim minamızdan canlı-canlı muğam dinləyəcək. Bu mənim özəl xaişimlə olub. Belə xaiş minnətlə olub. Və deyirəm ki, bu cür səs var, sən niyə muğam oxumursan? İzləyəcək. Mən hala sənin oraya
ilahi sanayam. Mən hayat sənin oraya ilahi sanayam. Cemalını şöylesine dolanım. Ateşine acanım. Ateşine pervane dolanım. Bu hasiyet bana pervanedendir. Ay aman, ay canım ey. Bizden ayak kesen gözel, bizden ayak kesen gözel. Dur gel nazlana nazlana. Sessizem kal sana kurban. Bu dilsiz ağızsız kal sana kurban. Gitme kimsesizem kal sana kurban. Bilmirəm gözümün yaşını silə bilmirəm gözümün yaşını silə bilmirəm. Çok teşekkür ederim. Minnettarım Elvin, teşekkür ederim. Sesim yerinde Mehmet değildi. Üzür istiyorum tamaşaçılardan. Yok, çok da güzeliydi. Teşekkür de alındı. Çok sağ olun minnettarım. Biraz da muğam parçası istedik. Çünkü Mina təhsillidir. Muğam sahəsində de ders alıp ona aynen göre istedadlıdırsa, bacarıqlıdırsa niye de olmasın. Kanalarımızı hazırladık. Bakın, görün ne güzel görünür. Kremlədik. Ve içerisine bak belə limon qabığından dilimler attık. Çok tatlı, lezzetlidir, yup yumuşak olur. Gel geçek göster yakından. Gül istiyorsunuz. Ve ben hal hazırda sponsor təqdimat edeceğim. Ama Mina hal hazırda bir haber aldım. Senin için Xəzərə kim gelip? Kim gelip? Bunu sponsordan sonra diyeceğim. Ha tamam. Elə gülür, elə bil ki xəbər var. Yoxdur, yox. Bilirəm yoxdur. Mümkün deyil xəbərin olsun. Yani, çünki bu sənin açıqlamandan sonra olan bir şeydir. Aa. Ona görə mümkün deyil. Və mən istəyirəm ki bir balaca Nərminlə söhbət edək. Bu arada Mina üçün hədiyə gəlib.
O zaman hədiyəni qəbul edirik. Buyurun, hədiyəni gətirin bizə. Buradadır mı artıq? Mən oradan gözləyirəm. Alqışlayaq. O, hədiyə buradadır. Bu da hədiyə? Bəlkə bir barışıqdır, hə? Nə deyirsiniz? Nərmin, nə düşünürsən? Mən düşünürəm ki, kimsə Minaya aşıq olduğunu etiraf edir. Bu qızın 7-ci hissi nə qədər gözəldir. İnkişaf eləyir, maşallah. Bu insanın ürəyinin gözəlliyindən irəli gəlir. Maşallah, Nərmin. Çox gözəl güllərdir. Doğrudan, bax, sənin etirafından sonra Xəzər televiziyasına bir bəy çiçək buraxıb. Və çox xahiş eləyib ki, bunu canlı verilişdə sizə təqdim edək. Və adını da deyib, elədir? Adını deyib? Bəli, Kənan bəy. Tanıdığın adam var mı belə? Yox. Taliblərin arasında, fanatların arasında? Xeyr, tanımıram. Hə, hətta deyib. Yox, deyib nişanlı bildiyim üçün yaxınlaşmırdım. Bu yaxınlarda bir tədbirdə görüb səni. Və Mina xanımı çox sevirəm, həmişə verişlərdə olanda baxıram. Bildim, nişanlı deyil, özünü çatdırıb bura. Biraz geçsə, bizim də bəxtimiz. Çox sağ olun, verilişlə. Mutlu sonluqla bitəcək. Veriliş yarım saxtayam. Uzansa sizi evləndirəcəm. Mən saxtayam. Aynən, uzaq başı. Yox. Uzaq başı. Qəbul edirsən mi gülü? Misalə. Evet, evet. Özü işte, çıxır özümüzü. Özümüzü. Sağ olsun. Güllər çox gözəldir. Təşəkkür edirəm. Çox təşəkkür edirəm. Gülləri götürmürsən indi, götürürsən də. Güldü də, nə oldu? Sən sənət adamısan, gül gəlib sənə. Gül gələ bilər də. Çox üçün gözləmirdim, mənim üçün də belə sürpriz oldu. Yəni, təbii ki, zəhmət çəkibsə, yəni götürməmə ayıb olar. Çox sağ olun, minnətdarım. Amma bir araşdırarıq, görək o Kənan bəyin. Amma araşdırarıq. Amma bu da daha çox araşdırarıq. Hamımız köməkləyir. Və çox təşəkkür edirik qonaqlarımıza. Səbinə Cilalovaya, Zümrüd Rüstəmovaya, minnətdarıq sizə. Hər zaman gözəl layihələrinizdə biz də Xəzər televiziyası olaraq, İncəsəhər proqramı olaraq yanınızda olmağa hazırıq. Daha ətraflı, daha geniş, daha gözəl. Bunun gül var, onun üçün bunun birini verək. Hə, gülüm əhvələdi. Ay, çox sağ ol. Bax, dost bu deyə məncə. Oğlan necə tələsik hazırlatdırıbsa yazıq 10 gül elə. Və İdə parfuma təşəkkür edəcəm. Yerli ətirləri ilə, daha doğrusu yerli brendimiz keyfiyyətli ətirləri ilə seçilən İdə parfum yenə də özəl kolleksiyası ilə qonaqlarımıza hədiyə göndərdi, minnətdarıq. Və Nərmin, sənin ünvanla tamamlayacaq proqramımızı, artıq zamanımız daraldı. Saat bizim söhbət, mən sizin zamanınız necə ötdürsünüz? Çox, çox. Hələ yarım saat proqramımız artıb bizim. Bizim duetimiz də var, biz onu oxumaq istəyirik. Gec duruşu. Gün var ki, düşürsən ya da gün var ki, dönürsən ya da bir-birimizi düşmürük başa, ona görə yaşadık ayrı dünyada. Soyuq savaş yavaş yavaş yorur, gürür ömür boyu oyun qurur. Yoxdursa qazan, sevgimi varsa qorur. Xilas gəlin oğlum, sənə görə qatlanaram nələrə, sənə görə kaprizləri ələrəm, bilirsən edərəm. Amma sənə görə mən nəyə görə qəm çəkməliyəm, sənə görə mən nəyə görə qəm çəkməliyəm, sənə görə mən nəyə görə qəm çəkməliyəm. Sənə görə mən nəyə görə qəm çəkməliyəm, sənə görə mən. Bax, dünyaya hər yer savaşdır, elə deyilərin həddi aşmaqdır. İnanmırsansa özün araşdır. Gəh yerdəyəm, gəh səmada, gəh maşında, gəh piyada. Nə qədə varam dünyada,
o gede düşersen ya da. Çok düşündüm derine daldım, sensizliğin fergine vardım. Olup geçenleri bir yere yıldım, yattan çıkarı tek bime saldım. Mən yarım can adam, vaxt istəmə sağalmaz yaram. Neyləyim zaman verməyir, aman getməyim bir an eyləyir yaman. Sənə görə mən, nəyə görə qəm, qüssə çəkməliyəm.